Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Meyxanacı Oqtay Kamil bir müddət əvvəl rəhmətə gedən həmkarı Vüqar Paşayevdən danışıb. Bir az Bakıviyə isə istinadən xəbər verir ki, öz proqramına müsahibə verən Oqtay Meyxanacının vəfatına görə dərin kədər hissi keçirdiyini deyib. Kamil Vüqar dünyasını dəyişəndə hər gün ağladığını dilə gətirib çox qürurlu mərd insan idi. Onun yanında kimsənin haqqını tapdalamaq olmazdı. Özünü fəda edən idi. Bu adamı deyildi. Bir vaxtlar sənətdən uzaqlaşmaq istəyirdi. Ölümündən bir həftə qabaq bir dostum mənə yazdı ki, deyirlər Vüqar rəhmətə gedib. Dedim, heç kimə səs etməyi öyrənərəm. Onunla əlaqə saxladım. Hər şeyin yaxşı olduğunu dedim. Ondan bir həftə sonra vəfat etdi.